Salam əziz video izləyicilərimiz, mən Aytən Vəliyeva. Bugün sizə ingilis dilində əsas təməl mövzulardan biri olan isim mövzusu barədə məlumat verəcəm. İsmin müəyyən bir hissəsindən danışacaq. Gəlin istəyirsiniz vaxt itirmədən başlayaq görək. İsim nədir, necə olur, hansı formaları var, necə ola bilər, sualları nə şəkildə ola bilər, imtahanlara nə formada düşə bilər. Gəlin isə vaxt itirmədən başlayaq. Deməli, hər bir mövzunu başlığında yazım, siz onu görmüş olasınız. İsimdən danışarkən öz Azərbaycan dili qrammatikamızla müqayisəli bir şəkildə danışacağam. Çünki müəyyən formalar var ki, onlardan demək olar ki, eynidir, eyni oxşarlıqları və eyni funksiyaları var. Nədir? Azərbaycan dilində biz deyəndə deyirik ki, isim ingilis dilində nədir? Əşyanın adını bildirir, əşyanın adına verilən bir nitq səsidir. İngilis dilində eyni qaydadadır. Yəni, hər hansı bir əşyaları adlandırarkən istifadə elədiyimiz nitq səsinə biz isim deyirik, yəni noun deyirik. İsmin bizdə sualları hansılardır? Onlara keçək. İsmin bizdə sualları kim, nə, haradır? İngilisdə daha çox isimli suallarını istifadə edərkən iki sualdan istifadə olunur və bu suallara diqqətlə baxın. Çünki gələcək dərslərimizdə bu suallar barədə xeyli bir danışacaq və əsas hissələrdən biri olacaq. O da nədir? Unutmayaq, indidən deyək, bilək. Who sualıdır, yəni kim sualıdır? Canlılara verərkən istifadə edirik, yəni canlılara hər hansı bir sualla sual vermək istəsək, buna who deyə sual verir. Yəni, ən əsas başlıca suallardan biridir. Yəni, Azərbaycan dilində yazın, biləsiniz, kim? Bir də what-dur, çox başı bəlalı suallardan biridir. Yəni, nə sual verir? What-un həm də hansı sualı var, amma hansı sualı bizə bu nitq səsində lazım deyil. Çünki isim mövzusunda biz nədən istifadə edirik, bizə nə lazımdır. Yəni, ən əsas sizə lazım olan iki səsi var idi ki, bunlardan, deməli, who və what-dan istifadə edirik. Deyə bilərsiniz ki, həbəs yer bildirənlər, onlarda necə düzdür və ya falan istifadə oluna bilər, amma ən əsas iki dənəsidir ki, bizə ismə istifadə oluna biləcək sualdır. İndi keçək digər formalarına. İsimlər quruluşca Azərbaycanda necədirsə, üç yerə bölgə düzdür, sadə, düzəltmə və mürəkkəb. Eyni qaydada ingilisində o şəkildədir. İsimlər quruluşuna görə üç hissəyə bölünürlər, silgimi götürüm. Bunu silim ki, bizə maneçik törətməsin. Deməli, üç hissəmizi yazaq və mən ingilisində yazacağım. Niyə? Çünki sizə testlərdə bu düşənə də ingilisində düşəcək. Ona görə başlıqları yaxşı bir formada dəyərləndirin, yaxşı öyrənin. Simple nounlar, yəni sadə isim. Sadə isimlər, hələ ki yazım, sonra onlar haqqında danışarıq. İkincisi, derivative nounlar, yəni düzəltmə isimlər. Üçüncüsü isə compound nounlar, yəni mürəkkəb isimlər. İndi gəlin baxaq. Sadə isimlər dedik ki, sadə isimlərlə başlayaq görək hansılardır. Fikir verin isə videonun başında demişdim ki, isim nə idi? Əşyaları biz adlandırarkən nədən istifadə edirdik? İsimlərdən istifadə edirdik, düzdür. Eyni qayda sadə isimlərə də aiddir, yəni biraz daha çox istifadə olunur. Yəni düzəltmək də mürəkkəbdə hamısına aiddir. Amma sadələrdə ola biraz daha çox belə biraz var. Sadə isimlər Azərbaycanda olduğu kimi heç bir kökdən, yəni daha heç bir kökə artırılmış şəkilçidən istifadə olunmadan düzəlir. Yəni sadə isimlərdə şəkilçi anlayışı yoxdur. Heç bir şəkilçidən nə ön, nə son, nə fərqi yoxdur. Hər hansı bir şeydən istifadə eləmirik. Yəni, bir sözdən ibarət olanlar, daha çox bir sözdən ibarət olanlar sadə formada yazılanlar. Adından da göründüyü kimidir. Book, kitab məsəl üçün. Sonra pen, sadə, qələm söz ola bilər. Hər hansı bir başqa bir şey istifadə edə bilərsiniz. Bunlar da yenə sadə formaya keçə bilər. Bizə sadələrdən daha yanaşı, düzəltmə mürəkkəb verəndə daha çox biraz testlərdə verib, onu daha çox belə qarışdırmaq istəyirlər. Ona görə sadə isimləri, yəni digərlərini biləndə sadə isimlər onsuz da qalmış olurlar, bəlli bir isimlər olmuş olurlar. Məsəl üçün, sonra yaza bilərik. Music sözü, yəni sadə sözü. Song, songun digər formalarından səhv salınına. Testlərdə görə bilərsiniz, sing yaza bilər və yaxud da sang yaza bilər. Hətta onunla verilə bilər. Baxın, sizə indidən deyirəm, yadınızda olsun. Bu formalar deyil, bunlar isim deyirlər. Bunlar fel formalardır, oxumağın müxtəlif formalardır. Bizə lazım olan budur. Onunla yazılanlar. Diqqətli olun, bu hissəyə baxın. Mən sizə ümumiyyətlə testlərdə də nələr olur, nələr düşür, o hissələri xüsusi olaraq vurğulayacağım. Gəlin düzəltmələr, çünki əsas düzəltmələrdir ki, bizdə şəkilçilər vasitəsilə düzəlirlər və bu şəkilçilər də özəlində iki yerə bölünürlər. Prefikslər və safikslər, yəni ön şəkilçilər və son şəkilçilər vasitəsilə, yəni sona və önə artırılanlar. Birinci gəlin son şəkilçilər yazaq, ən çox istifadə olunan, çünki onlardır. Onlar da hansılardır? Başlayaq.
Mən sizə ən çox testlərdə nələr lazım olur, ən çox hansılar bilməsi lazımdır, onlardan danışacağam. Çünki çox da belə bizim başımızı qarışdırmamıza ehtiyac yoxdur. Ən sadələrindən başlayaq. ER, mən sizə belə ER şəklində deyə bilərəm, amma ola bilər ki, siz nə dediyimi tam başa düşməzsiniz. Yəni, R belə deyim qısaca, necə yazılır o formada. OR, yəni R şəkilsiz səs formasında R səsini verir. OR formasında yazıla bilər. Sonra hood, sheep, meant. Ondan sonra istifadə edə biləcəklərimiz başqa nə ola bilər? Ha, ən çoxlarda məsəl üçün istifadə olunub qarşılanan biri də nest şəkilsidir. Nest şəkilsini less şəkilsinə səhv salmayın. Yəni, xətt çəkdiklərin bu mövzuya aid deyil. Less şəkilsi sifət düzəldən bir şəkilsidir. Yəni, onunla bunu səhv salmayın. Ən çox bizə nest düşür ki, biraz ola bilir tələbələri səhv salırlar. Çaşdırmaq üçün verirlər. Şın şəkilsidir. Bunun da müxtəlif formalar var. Şəkilsilərdən asılı olaraq, məsəl üçün, A şın da yazıla bilər. Bu formada da istifadə oluna bilər. İki dənə I ilə düzələnlərdir. Bu da daha çox bəzən dəyişir. Formalarına görə dəyişib formalarda yazılırlar. Bu, daha çox peşə bildirən sözlərdəndir. Yəni, bunlardan istifadə olunur. İndi isə iki dənə qəşən söz deyəcəm, möhtəşəm bir söz deyəcəm. Elə gələn sözləri yazaq, onun üzərində keçim. Məsəl üçün, mən employ sözünü götürürəm, işləməkdir. Aslan sözlə teach falan kimi sözlə götürmək istəmədim ki, biraz fərqli bir şeylər öyrənək. Employ sözünü götürdüm. Employ işləmək deməkdir. Yəni, hal-hazırda mən məsəl üçün burada işləyirəm, düzdür. Buna yazılır. Buna həm ER, həm də double E artırıla bilər. Məsəl üçün, mən artırdım, employer yazdım və yaxud da employee yazdım. İkisi də oldu işlə bağlı bir şey, ikisi də peşə bildirən bir şey oldu. Amma fərqi var. O fərq də nədir? Employer ilə employee arasındakı, yəni employee arasındakı fərq nədir? Employer işə götürən şəxsdir. Employee isə işçidir. Yəni, biraz diqqətli olun, hansının hansı formada istifadə olunduğuna. Yəni, biri işçi kimi gedir, hal-hazırda burada işləyən bir şəxs, biri isə işə götürən bir şəxs kimi. Yəni, işçi və işə götürən bir şəxs kimi gedir, düzdür. Yəni, bəzən deyəndə növbəti fikri deyirəm deyə, əvvəlki fikir biraz qarışa bilər. Deməli, gördünüz, ikisi də peşə bildirən bir şey düzəltdi. Amma ikisi də peşə bildirən sözlər arasındakı fərqlər yarandı ki, hansı nə formada peşə düzəldən bir forma oldu. Sonra hood yaza bilərik. Məsələn, nə ola bilər? Daha çoxlardan birinə istifadə eləsək. Məsəl üçün, burada hood yaza bilərik. Yəni, ən azından bizim gözümüzə görsənənlərdən biri ola bilər. Yəni, qardaşlıq istifadə oluna bilər. Burada sözünü də testlərdə verilir. Bu feilinə səhv salmayın. Bu, bezdirmək, təngə gətirmək deməkdir. Yəni, sıxmaq kimisə, narahat eləmək mənasındadır. Və bu feildir. Bu isim deyil. Bunu unutmayın, bunu yaxşıya da saxlayın. Ondan sonra hansı gəlib? Sheep, məsəl üçün, friendship ola bilər. Dostluq deyə bilərik. Sheep şəkilsən diqqətli olun, yəni həm də söz kimi özdə gəmi deməkdir. Elə də istifadə oluna bilir. Sonra meant, məsəl üçün, development ola bilər. İnkişaf, sizə verəcəyim sözlərin arasında da olacaq. Yəni, hansı ki biz mövzular keçəndə o mövzulara ait sözlər verilir, həmin o sözlərin içərisində görürsünüz o sözləri. Development onlardandır. Develop ümumiyyətlə inkişaf etməkdir. Oradan yaranır inkişaf sözdür. Nest dedim bayaq. Məsəl üçün ona yaza bilərik. Kindness. Nəyə görə dedim bundan səhv salmayın? Məsəl üçün yazıram homeless. Evsiz. Bu isim deyil. Sizə deyir ki, düzəltmə isimləri seçin və yaxud da isimləri seçin. A, baxa bilər düzəltmədir. A, les şəkilsini gördüm, yazdım, getdi. Yox. Elə bir şey yoxdur. Şəkilçiyə baxın. Lessdir bu. Nest deyil. Bu, bizə aid deyil. F, siz. Görürsünüz, sız, siz şəkilsidir. Azərbaycanda bilirsiniz. Sız, siz şəkilsi nədir? Sifət düzəldən şəkilsidir. Ona görə bizə aid deyil. Onu atdıq, qoyduq kənara. Sonra yenə şın şəkilsləri ola bilər. Məsəl üçün, compete feil var, yarışmaq. Oradan yaranır, competition ola bilər. Həmin o compete feilindən yaranır. Hətta şəkilsi də, məsəl üçün, düşüb və deformasiya uğrayıb, yeni bir formada yaranıb. Ən çox istifadə olunan bunlardır, yəni çox belə özümüzü yormağa ehtiyac qalmır. Nə qədər sözlər, şəkilçilər var, amma o şəkilçilər o qədər də biz istifadə eləmirik, yəni o qədər də bizə lazım deyil. Bir də bayaq dedim ki, ön şəkilçilər də var. Əvvəllə düzü bunlar düzəltmə kimi gedirdi, daha sonra mürəkkəb kimi gedirdilər. Sonralardan biraz bunları elədilər düzəltmə şəkilçilər kimi. Məsələn, makro-mikro sözlərdir ki, bunlar düzəltmə kimi gedirlər artıq. Və yaxud da super sözüdür, supermarket sözündə artıq
Əvvəl mürəkkəb sayılırsa, bu indi elə deyil. Yəni, müasir qramatika biraz dəyişib, ingilisinin qramatikası və super sözü olub artıq bizdə və yaxud da makro və mikro sözləri olub artıq bizdə. Azərbaycan dil formasında deyiləm elə. Düzəltmə şəkilçilər, yəni ən çox istifadə olunan düzəltmə şəkilçilərdəndir. Bir də məsəl üçün co şəkilçisi var, çox da istifadə olunur. Co-worker var. İş yoldaşı deməkdir. Məsəl üçün, mənim partner iş yoldaşım ola bilər, yəni kollega kimi bir şeydir. Bu da olur bizdə ən çox istifadə olunan düzəltmə sözlərdən, şəkilçilərdən istifadə olunan. Yəni, testdə siz daha çox bunları görürsünüz. Nə lazım olsa, onsa mən ətraflı bir şəkildə yeniş yenə izahını verirəm. Bu hissəsini istəyirsiniz silək, compoundlara keçək. Amma silmədən də hələ ki, qala bilər. Nəyə deyə bilərəm? Compoundla bu hissədə qalın ki, axırda bunu düzgün formada görə bilərsiniz. Mürəkkəb simlər. Mürəkkəb simlər özlüyündə bölünür 3 yerə. Azərbaycanda biz rahat bir şəkildə deyirik ki, mürəkkəb simlər Hə, iki dənə sözün birləşməsinə əmələ gəlir, amma elə deyil biraz. İngilisində bu biraz qarışıq, qarışıq deyim də, biraz geniş formadadır. Yəni, birinci, ikinci və üçüncü deyə hissələr ayırıq. Yəni, üç dənə, göstərim düzgün formada, üç dənə hissəyə bölünür. Birinci, ikinci eynidir. İki dənə sözün birləşməsindən əmələ gələn sözdür. Yalnız fərqlər var. Birləşilən iki dənə söz, yəni iki dənə komponentimiz. Bir var birləşəndə. Ayrı-ayrı mənalar nədirsə, birləşəndə də mənasını qoruyub saxlayırlar, eyni mənanı verirlər. Amma bir də var ki, bizim birləşdiyimiz sözlər ayrı-ayrı başqa mənalardadır. Birləşəndə tam başqa bir məna yaradır. Baxaq görək hansılardır. Məsəl üçün, birinci qoruyub saxlayanlar deyək. Yazdım, apple tree. Və yaxud da blackboard ola bilər. Bu, bitişik və yaxud da ayrı yazılması demək deyil. Apple tree dedi ki, apple almadır, tree ağac. Nə oldu? Alma ağacı. Məna dəyişdi? Yox, dəyişməyib. Blackboard-a gələndə black qara, board löfə, yəni qara löfə. Yəni hal-hazırda bizdə ağdır, müasir texnologiyalarda ağdayıq. Amma yəni bildiyimiz löfə formasında gedir. Qara löfə də deyil, yəni löfə kimi istifadə oluna bilər. Yəni mənası dəyişmədi, qoruyub saxlayıb mənasını. İkincidə isə məsəl üçün nə yaza bilərəm? Blue bu o hərfidir bu arada. Bluebell yazıram. Blue, mavi, bel zəng. Amma birləşdi nə oldu? İnci çiçəyi. Tamam bir gördünüz, çiçəyin bir adını verdi. Yəni, başqa bir şey verdi. Və yaxud da yazıram, Mary go round. Mary şən, go getmək, round dairə deməkdir. Birləşdi bu qədər, biri sifət, biri isim, biri feil, nə bilim, birləşdilər. Nə verdilər bizə? Yeni bir söz, karusel, yerləncək sözü yəni. Tamamilə gördünüz, başqa bir şey yarandı. Yəni, sifətdən, nə bilim, İsimdən, feildən falan başqa bir söz yarandı. Deməli, mənasını qoruyub saxlamadılar. Birinci kateqoriyadakılar mənasını qoruyub saxlayanlardır. Öz mənalarını qoruyub saxlayırlar. İkinci kateqoriyalardakilər saxlamırlar. Gördünüz, hər iki nümunə yazdım. Yəni, defisinə, trenə yazılan və yaxud biçinə yazılan heç bir önəmi yoxdur. Əsas məna baxımlandır. Üçüncüdə isə söz önü ilə düzələnlərdir. Yəni, hansılardır? Məsəl üçün, söz önünə düzənlərdən ən çox istifadə olan nədir? Bu, qaynana, qaynata, baldız, nə bilim, qayın, belə bu formada gelir. Yazaq, mother-in-law deyişlərinə diqqət edin, nə formada deyirəm? Çalışın, th birləşməsini z şəklinə deməyin. Maza deyə bir şey yoxdur, yəni. O z deyə tələffüz olunmur. D desəniz, ondan min dəfə yaxşıdır. İn tərkibində nədir? İn sözünün vasitəsilə əmələ gələnlər. Bunlar çox vaxt defisinə, trenə falan yazılırlar, yəni daha çox işlənən formalar onlardır. 2-3 dənə sözün birləşirlər və tərkibində də söz önü iştirak edilmiş olur. Yəni, söz önü şərt deyil, 2-3 dənə olsun, bir dənə də ola bilər məsəl üçün. Bir sözdən də istifadə edə bilərik. Onun biraz o qədər önəmi yoxdur. Passive by yazaram, məsəl üçün, keçid sözündə, yaxud keçən sərnişin sözündə passive by. Yenə bir dənə by var, yəni oradakı pass sözündən bizə heç bir 2 dənə söz yaratmış olmuruq. Ona görə 2-3 olmasının önəmi deyil. Əsas tərkibində söz önü vasitəsilə iştirak edib düzənən mürəkkəb sözlər olmuş olurlar. Yəni, bunu dəyişə bilərsiniz. İndi birazdan olsa bu haqda danışacağım sizə. Yaxşı-yaxşı baxın bu hissəyə. Father-in-law, sister-in-law, brother-in-law yaza bilərsiniz. Əsas məsələ nədir? Söz önünü qoruyub saxlayıblar və yaxud da editor-in-chief ola bilər. In chief. Başçı gedə bilər. Yəni, rəhbər başçı kimi istifadə oluna bilər. Gördünüz, yenə tərkibində
in sözünün vasitəsilə əmələ gələnlər oldu. Deməli, bu hissədə biz nədən danışdıq? Quruluşda növlərində sadə isimlər, hansı ki, heç bir şəkilçi vasitəsilə düzəltmədilər, kökdən əmələ gələn şəkilçiləri, yəni kökdən əmələ gələn sözlər idi. İkinci hissədə derivativ olanlar idi. Nə idi? Yəni düzəltmələr, ön və son şəkilçi vasitəsilə, yəni prefix və suffixlər vasitəsilə düzələnlərdi. Gördünüz, bir neçəsini də yazdım. Görəcəksiniz onu sözünüzdə. Üçüncüsü isə komponentlər, yəni mürəkkəblər və bunlar da bölündü 3 yerə. Tərkibindəki sözlər mənasını birləşəndə qoruyub saxlayırlar. Mənasını qoruyub saxlamayanlar və söz önü vasitəsilə əmələ gələnlər. Mikrofona dəydim, mən səqiq səs getmədim. Və söz önü vasitəsilə əmələ gələnlər. Bunlar oldu bizim quruluşca ismin növləri. İndi keçək arxasına. İsimin arxasında biz nədən danışırıq deməli? Quruluşçasını qoyduq, indi gəldik ümumi mənalarına görə, leksik mənalarına görə, daha doğrusu belə deyim, bölünmələrinə. O da nədir? Və bunu biraz ağac vari formada yazacağım, siz də diqqətlə baxın. Yəni, biraz budaqlana-budaqlana gedəcək. İsim bölünür iki yerə mənasına görə. O da hansılardır? Ümumi isimlər və xüsusi isimlər. Yəni, common noun-lar və xüsusi isimlər. Xüsusi biraz belə yazdım ki, çünki iki forması var. Proper və yaxud da special. Hakimi dəyişim. Hər iki formada da bunlar bir-birinə sinonimlər. Proper da və yaxud special sözdə xüsusi deməkdir. Sinonimlər sözlərində də yəni qarşınıza çıxa bilər, baxarsınız. Bunu hələ saxlayıram. Gəlin bölək, sonra onlar haqqında danışaq. Ümumi isimlər də bölünür özlüyündə iki yerə. Konkret isimlər və mücərrəd isimlər, yəni konkret nounlar və abstract nounlar, mücərrəd isimlər. Həm Azərbaycan dilində deyirəm ki, siz daha yaxşı bilmiş olasınız. Yenə belə saxladıq. Keçdik konkretləri də iki ilə bölməyə. Hansı ki, countable-lar və uncountable-lar. Yəni, sayılanlar və sayılmayan isimlər. İndi başlayaq, biraz danışaq. Görək bunlar nədir, nə formadadırlar, necə düzəlirlər, quruluşlar nədir, qaydalar nədir. Ümumi isimlərlə ismin başlığı demək olar ki, eyni idi. Əşyaları adlandırarkən istifadə elədiyimiz bir ünsür, bir vasitə idilər. Məsəl üçün, nə deyə bilərəm? Danışarkən biz nədən istifadə edirik? Telefonla düzdür. Kimləsə ünsiyyət vasitəsilə əlaqə yaradıb, yəni uzaqda birlə danışarkən telefondan istifadə edirik. Bizim o əşyaya verdiyimiz ad nədir? Telefon. Yəni, biz o əşyaya telefon ad vermişik. Bu olur nə? Ümumi əşyaya verdiyimiz addır. Amma, yəni hər hansı bir əşyaya verdiyimiz addır. Və yaxud da fon, o da ola bilər, kisə yazıla bilər. Amma mən onu artıq adlandıraraq marka istifadə edə bilərəm. Hər hansı bir marka deyə bilərəm. Məsəl üçün, Samsung, Apple və yaxud da nə bilim, iPhone. Hər hansı bir markadan istifadə eləsəm, bu artıq olur nə? Onu adlandırarkən istifadə elədiyimiz xüsusi bir ad. Yəni, Azərbaycan necədirsə, ingilisində o şəkildədir. Əşyaları istifadə edərkən, adlandırarkən istifadə elədiyimiz xüsusi adlara xüsusi isimlər deyilirlər. Bu arada Samsung sözünü, Samsung yazılır, amma o bilirsiniz ki, Koreya şirkətindir, yəni rəsmi formada Koreyanındır. Və bu Samsung biz yazıldığı kimi görürük, amma əslində deyil. Normal onun öz adında Samsung'dur. Samsung. Yəni Samsung yazılır, düzdür, yazılış forması budur. Çünki Korean romanization-da yazılış forması budur. Amma bu Samsung deyə oxunmur, Samsung deyə oxunur. Yəni hətta Galaxy sözü Galaxy oxunur və ya Galaxy oxunur. Yəni Galaxy deyil, yəni, o formada deyil. Yəni əsl formasını deyirəmsə, belə əlavə bir məlumat vermiş oldum sizə. Artıq Samsung deyil də Samsung şəklində görmüş olarsınız. Keçəyin nəyə arxasına? Dedik, bu bizim, bundan da hələ ki yekunlaşdıram, çünki biraz da darışacağım arxasını. Nəyini yekunlaşdıram? Böldüyümüz iki hissədə, ümumi və xüsusidə, dedik ki, ümumi nə idi? Əşyanın verdiyimiz adıydı. Hər hansı bir əşyanı adlandırarkən istifadə edəmiz adını. Məsəl üçün, bunun adı marker olsa belə, bunun xüsusi bir firması ola bilər, hər hansı. Xüsusi deyir ki, həmən ona verdiyimiz firmanın adıydı, düzdür? Yəni, xüsusi bir adıydı. Məsəl üçün, yaşadığımız bu yerə biz ölkə deyirik, nə bilim, vətən deyirik, düzdür, torpaq deyirik. Amma bu ölkəmizin adı nədir? Azərbaycan. Bu onun olur xüsusi bir adı. İndi gəldik, ümumilər də bölür nə?
iki yerə, konkret isimlər və mücərrəd isimlər. Konkret isimlər və mücərrəd isimlər, bir dənə qəşəng qayda deyim sizə. Bizim 5 dənə duyğu üzvlərimiz var. Hansılar da 5 dənə duyğu üzvlərimiz? Sayın bir dənə siz də özünüzdə. Siz sayın, sonra mən sayım. Və o 5 dənə duyğu üzvümüz vasitəsilə biz hərəkətlər görürük, düzdür. Hansı hərəkətlərdir onlar? Görüm, gəlir, deyirsiz, sayırsız yerinizdə sayın olar mütləq. Başlayaq hərəkətlərə. Mənlə birlikdə deyin. Gözlərimizlə birlikdə istifadə elədiyimiz nədir? Si, görmək, düzdür. Qulaqlarımızla nə edirik? Eşidirik, yazdıq. Hiya, eşitmək, düzdür. Sonra burnumuz vasitəsilə nə edirik? İyiləmək, smell. Sonra ağzımız vasitəsilə nə edirik? Dadmaq, taste. Düzdür. Əllərimiz vasitəsilə, hisslərimiz vasitəsilə nə edirik? Touch, toxunmaq. 5 dənə duyğu üzvümüz var. Bu 5 dənə duyğu üzvümüz vasitəsilə nələrisə eləyə biliriksə, bunlar olur bizim konkret isimlərimiz. Amma bu 5 dənə duyğu üzvümüz vasitəsilə nələrisə eləyə bilmiriksə, bunlar da olurlar bizim mücərrədlərimiz. Ən asan bir nümunə deyim. Məsəl üçün, happiness. Happiness nə deməkdir? Xoşbəxtlik, düzdür. Hə, deyə bilərsən, mənim xoşbəxtliyi hiss edirəm axı mən onu hiss edirəm. Nə olsun ki, görmürəm. Mən burada gördünüz, ona görə hiss eləməyi yazmadım. Ona qalsa, bunların hamısı hiss üzvləri, düzdür. Amma hiss eləmək o demək deyil. Touchla o bir şey deyil. Deməli, happiness-i görə bilərsən, hiss edə bilərsən, toxunarkən belə xoşbəxtlik hiss edə bilərsən, amma bu demək deyil ki, sən onu konkret formada görmüşsən və yaxud da real bir şeydir. O demək deyil. Happiness-i mən nə görə bilirəm? Hal-hazırda, yəni gözümlə görmürəm. Yəni, əlindəki əşya qədər mən onu görmürəm. Və yaxud da eşidə bilmirəm. Mən bu dəqiqə bu markeri salım, bunun səsini eşidəcəm, düzdür? Deməli, bunun səsini də eşidə bilmirəm. Söhbət reallıqdan gedir. Smell, iyiləmək, xoşbəxtliyinizə iyiləyim mən. Amma mən bu markerin qapağını açdım, görürüz, iyilədim, bunun hissi var. Taste, dadmaq. Güzbələn olsa bunu dadada bilərəm, düzdür? Özümü o işkəncəni amma hal-hazırda demirəm. Touch, toxunmaq, səhərdən onsuz da buna toxunuram, gördünüz kimi. Deməli, bunların hamısında marker sözü konkret bir şey oldu. Amma xoşbəxtliyə aid olmadı. Mən xoşbəxtliyi dada bilmədim, iliyə bilmədim, toxuna bilmədim. Yəni, heç biri demək deyil. Yəni, feel-lə bunları səhv salmayın. Ona görə xoşbəxtlik sözü oldu nə? Mücərrəd isim. Yəni, bu 5 dənə duyğu üzvümüz vasitəsilə ifadə edə bilmədik deyə, bu artıq bizdə oldu mücərrəd isim kateqoriyasında olan isimimiz. Konkret dediyim kimi görürsünüz, gözlə görünə biləndir, toxunula biləndir, sonra eşidilə biləndir, nə bilim, dada biləndir, iyiləyə biləndir. Yəni, həmin isimlərdəki olur konkret isimlər. Əsas məsələ orada deyil. Əsas qiyamət hissəsi onun bölünməsindədir. Hansı ki, konkret isimlər də bölünür özlüyünə iki yerə, sayılan və saymayan. Hə, gəldi yəsas sizəyə. Sayılan və saymayan isimləri biraz ümumiləşdirik. Saymayan isimlərdən birinci danışaq, çünki yerdə qalanlar olsa sayılanlar olur. Düzdür, yəni məntiqən baxsaq, bəlli bir sayılmayan isimlər var. Geriyə də bölsək, qalan da olur sayılan isimlər. Sayılmayan isimlər hansılardır, nə formada olurlar? Onların da sözlərin bəzi ehtiyatları var. Həmin o söz ehtiyatlarını sizləri təmin edəyərik. Deməli, sayılmayan isimlər daha çox toz halında olanlardır, maye halında olanlardır, buxar halında olanlardır, material şəklində olanlardır. Bax, material, materiallardan yarananlar demirəm. Daha çox material şəklində olanlardır. Düzü, materiallardan yarananların da bəziləri var ki, onlar da sayılmırlar. Ən çox bu haldadır. Yəni, su, yəni maye halında deyim belə, toz halında, buxar halında. Sayması qeyri-mümkün görünə bilən bitkilər, kimidənli bitkilər ola bilər bu formada olanlardır. Məsəl üçün, bir neçəsini yaza bilərəm sizə daha yaxşı yadda saxlamağınız üçün. Ən çox istifadə olanlardan deyim. Məsəl üçün, water sözü. Burada American British English məsələsi var. Water da var. Water da deyə bilərəm. Water deyəndə görsün, British English çıxır. Eşidibsiniz, water deyilmiş formasını. Amma water desəm, bu olur American English formasında. Water desəm, bu artıq olur British English. Görürsünüz, bir sözün necə deyiliş formaları var. Hətta, nə bilməyəm, Scottish-ə falan, İrlandiya falan hamısına geçsəm, nə qədər aksent fərqləri var. Bunu bir əlavə məlumat kimi demək istədim sizə. Yəni, aksent fərqlərindən fikir verməyin. Deyəndə deyə bilərsiniz, məlumə belə dedi, mən axı bunu belə eşitməmişdim. Ola bilər, mən başqa bir aksentlə deyirəm, siz ona görə eşitməmiş ola bilərsiniz. Bunlar, yəni, normal bir şeylərdir. Sonra, su halı dedim ki, vot ola bilər. Məsəl üçün, meyvə şirəsi, maye halı dedik, düzdür, cüis ola bilər. Məsəl üçün, un yaza bilərəm,
toz halinde olan bir şeydir, düzdür. Bunu yazabilirik. Furniture, mebel. Bu da sayılmır, bunu da yazabilirik. Buxar, steam. Bu da məsəl üçün sayılma isimler arasındadır. Ondan sonra dəhşət dərəcədə çoxlu sayılma isimler var. Yəni istənilən qədər şeyler yazabilirsiniz. Sirkə sözü məsəl üçün yazabilirim. Yəni maye halındaydı, burada yazımla. Yəni həddən artıq sayılma isimler var və o sayılma isimleri onsuz sizdən təmin edəcək. Yəni o barədə qətiyyən narahat olmayın. Mən sadəcə bir neçəsini yazdım ki, görə bilərsiniz. Geri qalanları sayılanlar olur. Amma məsələ bunda deyil. Məsələ nədədir? İndi gəlin onlardan aşağı. Bəzən sayılma isimler deyir ki, mən axı fikir verirsə dedim ki, sayması qeyri-mümkün olanlar. İndi deyə bilərəm ki, sizə məsəl üçün star. Deyərsiniz, ulduz sayması qeyri-mümkün, amma yeri gəlir, ulduzu sayırlar məsəl üçün. Cloud, bulut sözü. 1, 2, 3, 4, 5, 6, 7 sayım çox belə məntiqsiz görünür ki, axı mən az önce dedim ki, sayması qeyri-mümkün olamayanlar sayırlar. Necə saydıq onda bunu? İstisna sözlərdəndir. Baxın, unutmayın, bunları əsas qeyd edin. İstisna sözlərdəndir ki, sayıla bilən isimlərdirlər. Impression, təsir, təsirat, külək, storm, idea. Bunlar, bu yazdıqların istisnalardır. Baxın, testlərin, sayılıb sayılmayanların can olan hissələri bunlardır. Necə dedim can? Can olan hissələri bunlardır. Yəni, nələr? Sayılmayan isim kimi görünürlər, amma əslində bunlar sayılan isimlərdir. Yəni, bunlar countable-lardılar. Bunların hamısı countable, sayıla bilən isimlərdir. Bunlar deməli, nə oldu bizim sayılan isimlərimiz? Keçək başqalarına, başqa xüsusiyyətlər nədir? Bəzi kateqoriyalarda bəzi sözlər var ki, onların Azərbaycan mənası birdir, amma ingiliscədə iki forması var və həm sayılan, həm sayılmayan var. Nə demək istəyirəm? Deyim, məsəl üçün, benim. Job sözü düzdür, iş sözüdür, sayıla biləndir, amma work sayılmır. Work-in istisnasını bir dənə deyin, çoxunuz bilmiş olarsınız. Hansı halda sayılır? Düzdür, sənət əsəri mənasında sayıla bilən isimdir. Məsələn, nə demək istəyirəm? Mən rəssamam, mən hansısa bir şəkil çəkirəm və yaxud da müəlliməm, bir kitabım var. Onlar mənim nəyim olur? Əsərlərim düzdür, hansısa bir gördüyüm işlərim, əsərlərim olur. O zaman work sayılır. Amma job, belə normal halda work ilə job arasındakı fərq bundan ibarətdir. Elə deyil. Sonra view və scenery. Buna yazarkən indi gördüm. Scenery deyən də var. Elə bir şeylər deyil. Xahiş edirəm, düzgün formada deyin. Scenery sözü, yəni bu hərf deyilmir. Yəni tələffüzdə biraz itir. Mənzərə sözlərdir ki, sayılan və sayılmayan formasındadır ki, sayılır və scenery sözü isə sayılmır. Ondan sonra yaza bilərik, məsəl üçün, mahnı sözlərindən song sayılır, amma music sayılmır. Məsələn, mahnı sözlərində olan, yəni bu hissədə sound var, məsələn, o da sayılır, o da istifadə oluna bilir. Səs mənasını verən bir neçə söz var ki, onlar da sayılır. Məsəl üçün, noise-in səs mənası sayılır, amma səs-kü mənası sayılmır. Sound deyə bilərsiniz, o da sayılır. Bu formada ola bilər. Bunları əlavə mahnı sözünə uyğun olaraq yazdım. Sonra birini də deyim, o da nədir? O burada aid deyil, bu da deməyək. Lap gəlin onu demişkən, onu bu hissəyə qatım. Bəzi sözlər var ki, heyə, məsəl üçün, noise demişkən, burada deyim, noise, sonra would, məsələn, would sözü də istifadə oluna bilər. Hansı ki, nədir? Məsələn, work-un sözünün özü də burada olur, work-u da yazım. Mənalarına görə dəyişən sözlərdirlər. Yəni, nə demək istəyirəm? Məsəl üçün, dream də yaza bilərəm. Dream də yazım. Heyə sözü bir var saç, bir var tük mənasında. Saç mənasında sayılmır, amma tük mənasında sayılır. Noise sözü bayaq dedim, səs mənasında, bura yazın. Səs mənasında sayılır, amma səs-kü mənasında sayılmır. Sonra dream sözü yuxu və arzu mənasındadır. Yuxu mənasında sayılmır, amma arzu mənasında sayılır. Work-ı da az önə dedik, normal iş kimi sayılmır, yəni bu dəqiqə işim kimi sayılmır, amma əsər kimi sayılır. Və wood, meşə və odun mənası var, taxta kimi. Meşə mənasında sayılır, taxta odun mənasında sayılmır. Niyə? Çünki bayaq fikir verirsə, mən uncountable-lara dedim ki, uncountable-lar nə idi?
material mənasında olanlara çox sayılmırdı. Ona görə bu taxta material kim getdiyinə görə sayılmır, amma meşə mənasında sayılır. Bu da oldu bizim nə? Ümumi isimlərimizin, daha doğrusu ismin bölünmələri. Bir də başdan deyim, isim bölünmüşdü nəyə? Ümumi isimlər və xüsusi isimlərə. Ümumi isimlər dedik ki, əşyaları adlandırarkən verdiyimiz adlar idi. Xüsusilər isə onlara verdiyimiz xüsusi adlar idi. Ümumi isimlər də bölündü ki, konkret və mücayətlərə. Konkret isimlər dedik ki, 5 dənə duyğumuz var. Görmək, eşitmək, iyiləmək, dadmaq və toxunmaq. Bunlar vasitəsilə ifadə oluna bilənlər konkretdir. Amma ifadə oluna bilməyənlər isə mücərrəddirlər. Ondan sonra konkretlər də böldük ki, kere, sayılan, sayılmayan. Sayılmayanlara bir neçə nümunə çəkdik. Amma dedik ki, istisnada bəzi sayılmayan sözlər var ki, sayılmayan kimi görünsə də, amma sayıla bilən isimlərdirlər. Sonra dedik ki, bəzi sözlər var ki, yazılışları eyni, amma mənalarına görə fərqlənirlər. Həm sayılan, həm sayılmayan olurlar. Bəziləri isə mənaları eynidir, amma yazılışlarına görə fərqlənirlər ki, hansı formada sayılandı, hansı formada sayılmayandı. Bu bizim ismin bölküsündə idi. Bir də fikir verdinizsə, məsəl üçün, mən bu hissənin siləndiyini görəcəksiniz. Nə demək istədim? Silim ki, tam görəsiniz. Fikir verdinizsə, mən böləndə sağ elirsəm, hal-hazırda mənim sağ tərəfimdə, indi bilmirəm sizdə hansı, yəni siz belə baxdığınız üçün sizin sol tərəfiniz. Gördünüz ki, sol tərəfdə mücərrətlər, ümumilərdir, konkretlərdir və sayılmayanlar. Bunlar hamısını böldüm. Yəni ancaq sol tərəfə belə bölə-bölə getdim. Sağ tərəfdə qaldılar bu properlər, mücərrətlər və sayılmayanlar. Bu yazıq kənarda qalıb bölünməyənlər var ki, bunların üçünün də həm bunun, həm də bunun. Üçünün də belə bir ox çəkim ki, bilək, böyük bir ox çəkim. Ortaq xüsusiyyətləri var. Bu da nədir? Birinci, bunlar E, N artikulları qəbul etmirlər. İkinci, cəmlənmirlər. Üçüncü, say ilə işlənmirlər. Normaldır, yəni cəmlənmirsə sayla da işlənməyəcək. Üçünə də məxsus bir xüsusiyyətli, yəni cəm şəkilçisi, mötərzdə yazmaq istədim, S, I, S formaları yoxdur. 1, 2, nə bilim, 25 bu formada cəmlərlə də, yəni saylarla da işlənmirlər. Hər üçünə məxsus xüsusiyyətdir demək olar. Yəni, bir-iki istisnalar o hər yerdə olur. İngilis dili ümumiyyətlə istisnalarla dolu bir şeydir. Deyirəm, amma hər zaman bir istisnası çıxır hər bir şeyin. Ona görə, yəni, normal bir şeydir. Dildir, çünki geniş bir formadır. Amma ümumiyyətdən desəm, hər üçünə də aiddir. Artikl qəbul etmirlər, cəmlənmirlər və say ilə işlənmirlər. Bağlayaq bu hissəni. Bu hissə ismin birinci hissəsi idi ki, hansı ki giriş hissələrdə bizə lazım olan hissə idi. Bunun arxasınca isə biz nəyə keçirik? İsimlərin cəmlənməsi mövzusu olacaq. Yəni, bundan sonraki ikinci hissəmizdə isə isimlər cəmlənmiş formada olacaqlar. Deməli, dərsimizin ikinci hissəsində biz nəyə keçirik? İsimlərin cəmlənməsindən. Gəlin danışaq görə isimlər cəmlənən formada olanda hansı hallarda olur? İsimlər ingilisində necə cəmlənirlər? Başlayaq. Demək, isimlər cəmlənəndə Azərbaycanda bir dənə şəkilçimiz var. Onunla da canımızı qurtarmışıq. Larlər şəkilçisidir. Uzaq başı lar ya da lər artırırıq, gedir. Düzdür. Kitab, kitablar, nə bilim, dəftər, dəftərlər. Şəkilçiyə görə son hecadakı sözə saitə görə uyğun olaraq yazır. Amma ingilisdə deyil. İngilisdə biraz qarışıqdır. Yəni nədir? Birinci başlayaq. 90% böyük bir əksəriyyət bizdə düzələrkən istifadə eləyir S şəkilçisini. Yəni, normal bir şey, düzdür. Bayaq edim, kitab, kitablar. Bookdur. Cəmlərkən S şəkilçisini yazdıq. Oldu nə? Books. Kitablar. Yəni, böyük bir əksəriyyətimizin düzəlmiş olan formasıdır. Sonra, məsəl üçün, girl. Yəni, S artırdım. Oldu girls. Qız, qızlar formasında. Bu formada gedirlər. Gələk istisnalardan danışaq. İndi biraz bu 90% kənara qoydum. Əsas hissələrə keçirəm. Bəzən isimlər cəmlənən zaman, bu da başlıqda yazın,
isimlerin cəmləməsi deyə bir formada başlıqda olsun. Plural cəm deməkdir. Bu tərəfdə də yazıram. Bunu da bilin. Singular isə tək deməkdir. Bu isə cəm deməkdir. Deməli, dedik ki, S-dən düzəlir. İkinci hissəmiz nədir? IS-dən düzəlməsi. Bu da hansı hallarda olur? IS çünki biraz istisnalardan ayrı olan bir şeydir. IS-i biz nə zaman istifadə edirik? Bəzi sözlər var ki, həmin o sözlərin sonundakı hərfdən asılı olaraq, hərf birləşməsindən asılı olaraq dəyişir. Məsələn, nədir? Əgər sözümüzün sonu X ilə bitərsə, O ilə bitərsə, double S ilə bitərsə, CH, TCH, Z ilə, məsəl üçün, bitərsə, bunlar artıq dəyişirlər, IS şəkilsi qəbul edirlər. Yəni, xüsusi formalara düşən bir formalardandır ki, biraz dəyişmiş formalarda olurlar. Məsələn, gəlin nümunələr yazaq, görək hansılardır. Yazıram, box, cəmlənən zaman olur, boxes. Sonra nə yaza bilərəm? TCH-i məsəl üçün yaza bilərəm. Match sözü cəmlənən zaman olur, match. Bu arada match sözü həm oyun deməkdir, bildiyimiz match yəni. Həm fail kimi uyğunlaşdırmaq deməkdir, match eləmək yəni. Uyğunlaşdırmaq kimidir, məsələn sözləri bir-birindən uyğunlaşdırıq, anını birə, məsəl üçün beyni, filan sözə belə. Və bir də qaldı kibrit mənasında, kibrit mənasında işlənir, yəni görürüz 3 mənası var. Və cəmlənən zaman isə bu formada olur. Fail formasında da IS qəbuləndə bu formada yəni qəbul edir. Uyğunlaşdırın deyəndə. Yəni uyğunlaşdırın deyəndə yox daha doğrusu. She matches deyəndə məsəl üçün. Sonra O-dan da yazar. O biraz dəyişir. Onun qaydası var istisna formalardadır. Çünki yəni bəzən IS qəbul edir, bəzən S qəbul edir. Bunu bilmək də biraz qeyri-mümkündür. Niyə qeyri-mümkündür? Çünki alınma sözlərin olub-olmasına asılı olaraq dəyişirlər. O alınma sözlərində siz hansılar olduğunu təbii ki, bilə bilməzsiniz. Çoxlu bir bölməni əhatə edir. Yəni, biraz mövzu dairəsi genişdir, belə deyim. Ehtiyat dairəsi genişdir. Ona görə konkret əzbərliyin, ən çox yəni əzbərlənən səs yadda qalan sözlərdir. Bəlli bir sözlərdir ki, düzələnlərdir. Məsəl üçün, tomato, potato sözlərdir. Yəni, tələbəzlərlə olanların çoxsu onsuz da IS qəbul edirlər. Amma məsəl üçün bildiyimiz piano sözüdürsə, bu dəyişən zaman təkcə S qəbul edir. Bəzi söz var ki, məsələn, bir dənə söz deyim sizə, baxın necə fərqli bir formadadır. Hero və zero sözü var. Bunların da cəmlənməsi fərqli formada olur. Bir IS və S qəbul edilmiş formada olur. Bu da dediyim kimi alınma olub-olmasına asılı olaraq dəyişir, amma siz bunları bilməniz o qədər mümkün deyil. Çalışın bunları, əzbərləyin. Yəni, konkret, onsuz da bəlli bir sözlərdir, bəlli bir formalardadır. Onlar da bizə lazım olur. Tərəvəzlərin böyük bir əksəriyyəti, potato-dur, tomato-dur. Bunların böyük bir əksəriyyəti IS-lə düzəlir. Sonra heyvanlarda isə, məsələn, kangaroo sözləridir və yaxud digər sözlərdir. Bunları dəyişəndə isə yarısı belə olur, yarısı belə olur. O da dediyim kimi əzbər işidir. Ancaq əzbərləyəsiniz. Bunlar da olur bizim istisna hallarda olan şəkilçilərimizdən olan sözlərimiz. Bu hissəyə bir dənə yaxşı baxın, çünki birazdan o hissəyə geri dönəcəm. Üçüncü hissəsi nədir? Yenə şəkilçilərin müxtəlif hərf birləşmələrinin müxtəlif formalarında olanlar. O da, məsələn, Y hərfindən danışacağım. Y hərfinə hər ikisi əlavə olunur, həm S, həm IS. İndi mən, məsəl üçün, bir söz yazım, görək hansında, necə formada olur. Məsəl üçün, toy yazıram. Olunur S, olur toys. Və yaxud da boy, boys ola bilər. IS-ə yazaq məsəl üçün. Cherry yazım. IS olur. Və IS olan zaman Y hərfi burada düşür. Artıq keçir I hərfinə. Olur cherries. Albalılar deməkdir. Nəyə görə belə oldu? Bunun artıq bir qaydası var. Biz də Y hərfindən əvvəlki sözə baxacaq. Yəni, əvvəlki daha doğrusu hərfə baxacaq. Y hərfindən əvvəl əgər sağa itdirsə, o zaman dəyişmir, olduğu kimi qalır. Amma Y hərfindən əvvəl əgər sağa itdirsə, o zaman Y hərfi keçir, yəni Y hərfi demək istəyirəm, keçir I hərfinə və IS sonluğu ilə formasında dəyişirlər. Bunun bəlli bir qaydası var, asandır yəni. Əvvəlkinə bax, sağa itdirsə S artırın, sağa itdirsə IS artırın. Amma dördüncüdə isə belə bir qayda var, F. Double F, F-I olanlar. Bunlar da biraz qarışıqdılar. Nə məndə qarışıqdılar? Həm S, həm IS artırırlar, amma dəyişirlər. Məsəl üçün, cliff sözüdür. Artırılır S, olur cliffs. Gördünüz, dəyişdi, başqa bir söz oldu. Amma məsələn, leaf sözüdür.
S artırıldı. Oldu leaves. F hərfi düşdü. V hərfinə keçdi. Və S yox, IS artırılmış oldu artıq, gördünüz. Amma məsəl üçün believe sözüdür. Fail formasını demirəm, ha? Believe demirəm, inanmaq deyil. Believe. Oldu believes. Görürsünüz, bu da F'dir ona qalsa, bu da F'dir. Amma birində S, birində de IS artırıldı. Dəyişdi, başqa bir şey oldu. Və yaxud da FE'dir. Knife sözüdür. Yenə S artırıldı və bu isə yenə düşdü, keçdi. V hərfinə oldu knives. Bıçaq və bıçaqlar formasını dəyişdi. Bu xüsusi belə şəkilçilər vasitəsilə olanlar idi ki, dəyişəndə müxtəlif formalarda yarandılar. Bir də 5-ci bir dənə də şəkilçi var, onu da buradan deyim. Çünki şəkilçi sədisini burada bitirmək istəyirəm. 2 dənə şəkilçi var xüsusi, N və Ren şəkilçiləri. Biri ox artırılır, olur ox, oxun, öküz, öküzlər. Biri isə child sözünü artırılır, Ren, olur children sözü. Uşaq, uşaqlar. Yəni, bu deməkdir ki, siz child görsəniz, səhvd. Ox görsəniz, səhvd. Oxus görsəniz, səhvd. Bayaq fikir verdiniz, dedim, buna diqqət edin, qayıdacam. Ona qalsa, box ilə ox arasında bir fərq yoxdur. Amma box cəmlənəndə boxus deyə cəmlənir. Ox cəmlənəndə oxun deyə cəmlənir. Oxus deyə bir forması yoxdur, diqqətli olun. Baxın, önəmli hissələrdən testlərdə mən hansı ki istisna yazdıqlarım var, testlərdə ingilisinə istisnası normal qrammatikalardan daha çox düşür. Ona görə o hissəyə biraz xüsusi diqqət edin. İstisnaları istisna deyib keçməyin yəni və istisnalar hər zaman önəmlidirlər. Bunlar olur ismin cəmlənməsinin şəkilçilərlə düzələn hissəsi. Keçək arxasına. Arxası nə idi? Yəni, şəkilçilər də deyil də, biraz dəyişmə formaları var, o dəyişmələrlə düzəlirlər. Tam sildim. Aha. 5 idi düzdür, 6. Gəldi 6-ya. 6 nədən ibarətdir? Sözlər dəyişərkən, bakalavrlarda hazırlaşanda daha çox, məsəl üçün, tələbələr, məktəbdə olanda daha çox bunları yada saxlayırlar. Magistrlarda, yəni o vaxtdan yadda qalıbsa, yaxud dil öyrənənlər də az çox bilirlər. Bu da nədən ibarətdir? Kökündən dəyişənlər, daxili fleksiyaya uğrayanlar bəlli bir sözlərdir, həmin sözlərdə yazaq hansılardır? Qadın, qadınlar. Yəni, bunlar tək formalardır, bunlar da cəm formalardır, belə deyim. Sonra, mən, min. Foot, ayaq, feet, ayaqlar. Tooth, teeth. Diş, dişlər. Sonra, goose, geese. Mouse, mice. Louse, lice. Louse, mouse bilərsiniz, yəni sıçan sıçanlar. Louse bit, bitlərdir, amma bu informatikadakı bit deyil. Bu bildiyimiz heyvan, həşərat olan bitdən söhbət gedir. Saçımızda, başımızda olur ya, məsələn. Həmin onlardır. Burada bir dənə istisna deyəcəyim mouse-dan ibarətdir. Normalda heyvan kimi olan mouse-da cəmlərkən mice-a düşədir. Amma kompüter mouse-unda isə məsəl üçün, yəni bildiyimiz mışqa deyim və belə deyim, daha çox əgər qulağınızı eşidibsə. Onu cəmləyərkən isə biz bu formada cəmləmirik. Daha doğrusu, səhv formasını birinci yazın. Belə cəmləmirik. Yəni kompüter mouse-ları deyəndə belə cəmləmirik. Kompüter mouse-ların cəmlənməsi olduğu kimi də qalır. Düzgün forması budur. Bu səhv formadır yəni. Bir dənə istisna belə yazım ki, biləsiniz. Bir dənə istisna buna aid olan bir şeydir. Qalanların cəmlənməsi bu formada düzəlir. Sonra 7. 7, 8, 9-da danışacaqları nələrin ibarətdir? Həmişə təkdə olan isimlər var, həmişə cəmdə olan isimlər var, təki və cəmi eyni olanlar var. Yəni birinci danışaq biz nələrdən? Təki və cəmi eyni olanlar deyim, ola biraz aradan geçsinlər. Sheep, sonra deer, salmon, fish, yəni daha çox istifadə elədiklərimiz arasındadır, swine. Bu 5 dənəsini bilməniz bəs eləyir kifayətlidir. Sheep qoyun, deer maral, fish balıq, swine donuz, salmon isə qızıl balıq deməkdir. Bunların təki və cəm forması eynidir. Yəni bunlar cəmlənərkən S qəbul eləmirlər.
Bunların tək edəcəyim də eynidir. Bəs nə zaman tək, nə zaman cəm olduğunu hardan bilirik? Əgər burada yazım. Qarşısında e, am, this, that kimi sözlər varsa, bu zaman onlar təkdirlər. Yəni, eşib yazsa, deməli, bir qoyundan söhbət gedir, təkdədir. Bu olsun bir. İkincisi, əgər qarşısında D artikli varsa və yaxud da ümumiyyətlə artikl yoxdursa, o da ola bilər. Sonra bunların cəmində yazaq. This, those kimi işarə vəzifləri varsa, cəmlik bildirirlər. Yəni, məsəl üçün, the ship də yazsam, təkcə ship də yazsam və yaxud da this ship də yazsam, bunlar üçü də cəmdirlər. Yəni, cəm formalarda istifadə olunurlar. Unutmayın, artiklesiz olsa belə cəmliyi bildirirlər. Yəni, cəm formada istifadə olunurlar. Deməli, bu da nə oldu? Bizim həm təkdə, həm cəmdə eyni olan isimlərimiz. Bunu silim ki, həmşə təkdə, həmşə cəmdə deyə olanı ayırım. İndi gələk 7 idi, düzdür, 8. Həmşə cəmdə olan isimlər deyim, sonra təkə keçəcəm, çünki təklər daha biraz önəmlidir. Həmşə cəmdə olan isimlər iki yerə bölünürlər əslində. Yazaq, həmşə cəm. Bunlar bölünürlər iki yerə. Birinci kateqoriyada olan isimlər hansılardır? Bunların tərkibində S şəkildisi var və cəmliyi bildirirlər. İkinci kateqoriyada olanlar isə bunların tərkibində S şəkildisi yoxdur, amma yenə də cəmdədirlər. Birinci aşağı tərkibində S olanlar ikili hissədən ibarət olan sözlərdir. Daha çox yəni. Məsəl üçün, nə deyə bilərik? Şalvar sözü ola bilər, trousers ola bilər. Görürsünüz, tərkibində S var, ikili hissədən ibarətdir. Qayçı sözü ola bilər, scissors. Sonra tərəzi sözü ola bilər. Sonra jeans ola bilər. Yaza biləcəyimiz yəni sözlərdəndir. Glasses ola bilər. Yəni, bunun qabanda sunglasses yazıla bilər. Yəni, istəsəz yazsaz, fərqi yoxdur. Yəni, eynək və yaxud da gün eynəyi fərq eləmir. Bunlar həmşə cəmdə istifadə olunan sözlərdirlər. Tərkibində S olmayanlar isə, bunlar da Azərbaycanda desək, toplu isimlərdirlər. Ən çox hansılardır, onları yazıram. Police, people, markerimi düzəldim. People sözü, gentry, poultry. Bizə ən çox lazım olan sözlərdəndir ki, hansı ki istifadə olunurlar, yəni toplu isimlər arasında. Və cattle sözü, 5 dənəsini bilməyimizə kifayət edir bizə. Polis sözü bilirsiniz, bir adi bir yəni polisdir. Deyə bilərsiniz, bəs bunu heç bir dənə polis ola bilməz ki, ola bilər. Əgər siz bu təkdə yazılsın, o zaman siz onu yazırsınız nə formada? Burada yazın, çünki orada başqa şey yazacağım. O zaman siz police man yaza bilərsiniz. Və yaxud da siz police woman yaza bilərsiniz. Və yaxud da police officer yaza bilərsiniz. Hə, bu formaları olur onun tək formaları. Bunlar onun tək formaları. Cəmləmək istəsəniz də bayaq demişdim. Man, man cəmlənir, woman, woman cəmlənir, officer də officers cəmlənəcək. O ayrı, o başqa bir şey. Amma bunlar artıq cəmlidirlər. People sözü. People sözü normalda insan cəmiyyət mənasını bildirən bir formada, yəni əhali kim getdiyəndə, gedəndə cəm formadadır. Amma əgər xalq, tayfa, qəbilə kim mənasına getsə, məsələn, xalqı kim məsələ desə, hə, bu zaman onu təkdə işlənir. Sonra gentry, yüksək ali təbəqə zadəganlar toplusudur. Poultry, quşçuluq, quşlar toplusudur. Cattle isə malqara deməkdir. Görürsünüz, Azərbaycan dilinə yaxın sözlərdir. Tərkibində cəm şəkilsi olmadan cəmlik bildirən sözlərdir. Sonra gələk 9. 9 nədən ibarətdir? Markeri yaxşı yazdı. Həmşə təkdə olan isimlər. Həmşə təkdə olan isimlərin bir xüsusiyyəti var ki, onların tərkibində S şəkilsi var və bizi çox çaşdırırlar. Amma biz onları çaşmamalıyıq. Niyə? Çünki deyəcəyim xüsusiyyətlər var. O başlıqlar altında bilsək, bəhs edir. Həmşə təkdə olan isimlər, S şəkilsi qəbul edən isimlər bölünürlər bəzi kateqoriyalara. Elm fən adları. Məsəl üçün yaza bilərik, məs. Hə, bu arada məs sözünə bir şey deyim sizə.
Məsələn, S-siz yazılan da var, S-lə yazılan da var. O da American British English-dən asılı olaraq dəyişir. Sonra phonetics məsəl üçün. Fən adlarının, elm adlarının sonunda çoxsu X şəkilsinə bitir. Görürsünüz, S-lər var sonunda. İkincisi, oyun adları. Yəni, adlarla bilsək bizə bəs edir, yəni çalışdırmağa ehtiyac qalmır. Oyun adları hansılardır? Məsəl üçün deyə bilərik, domino sözü deyə bilərik. Bildiyimiz domino oyunundan söhbət gedir. Tenis sözünün özündə S var, yəqin ki, bunu çaşdırmazsınız. Sonra bilyard ola bilər. Bildiyimiz bilyard, sonra bilyard sözü. 3. Xəstəlik adları. Məsəl üçün, measles. Görürsünüz, S şəkilçisi var sonunda. Qızılca süsək mənasında gedir. 4. Ölkə adları. Məsələn, the United States. USA yəni. Sonra Niderland ola bilər. Niderlandsı ola bilər. Sonunda S şəkilçisi var. Görürsünüz. Hamısının sonunda bir S şəkilçisi yəni var. Amma bunlar həmişə təkdədirlər. Nəyə görə? Bunlar da böldük 4 kateqoriya. Yəni, belə əzbərləməkdənsə kateqoriya öyrənmək daha yaxşıdır. Elm fən adları, oyun adları, xəstəlik adları və ölkə adları formasında olanlar. Yəni, bunlar əsas bizim olan hissələrimizdən biridir. Və sizə qəşəng bir ipucu bir hissə deyim. Bayaq biz salim isimlər keçmişik, düzdür. Salim isimlərdə dedik ki, həm nə bilim, salim isimlər toz halındadırlar, buxar halında, maya halındadırlar. Bir dənə qəşəng hissə üsul deyim, testlərdə seçməyin üsul. Çünki bunları verir testlərdə də. Elm adları, oyun adları, xəstəlik adları və ölkə adları hər ölkədən olsa bir dənə də xüsusi isimlər olar. Heç bunlar da xüsusilər onsuz da. Sayılmayan isimlər içərisində gedirlər. Məsələn, sayılmayan isimləri seç desə, əgər orada tennis və yaxud da measles, phonetic sözləri varsa, seçə bilərsiniz. Həm də bunlar sayılmayan isimlər kateqoriyası içərisində aiddirlər. Yəni, testləri rahat test tapmağın ən asan yollarındandır. Bu hissə yaxşı baxın, həmişə tək və həmişə cəm olan hissələrə və ya yaxşı-yaxşı əzbərləyin. Mən sizə testlərdə və yaxud da hər yerdə görə biləcəyiniz ən xırda olan hissələri yazıram. Bir dənə glass sözünü burada gördüm və bir dənə bir şey yadıma düşdü. Bunu sildim, onu sizə deyim, onu bir istisna kimi də yazın. Glass çünki burada özüm saxladım ki, burada biraz ondan danışım. Bu hissəni lap silim ki, bizi çaşdırmasın. Glass-i deyim, onu da siləcəm. Glass nədir ümumiyyətlə? Grass-lə bunu səhv salmayın. Grass başqa şeydir. Bu ot deməkdir, yəni bitki kimi, ot kimi gedir. O başqa şeydir. O da salim isimdir. Glass-in iki forması var. Bir var şüşə mənasında, bir də var stəkan mənasında. Gəl, yerlərində iş yazardım. Stəkan mənasında bildiyimiz bir əşya düzdür, sayıla bilən isimdir. Sayıla bilən isim olduğuna görə yazın bura, count bu. Countable isimdir, amma şüşə mənasında uncountable isimdir. Bundan da, yəni bunun fəaliyyəti bundan bitir. Və stəkan mənası sayıla bilən olduğu üçün, əgər bizdə glass yazsa, bu artıq bir stəkan nəzərdə tutulur və təkdədir, görürsünüz. Amma yazsa ki, glasses və yaxud da three glasses, yəni qarşısına bir üç sözü də yazsa fərqi yoxdur. Bu artıq stəkanlar deməkdir. Və burada da cəmdədir. Bu da öz yerində. Bir də var, bəyax yazdığımız glasses sözü. Bu isə eynək deməkdir və həmişə cəmdədir. Bu, glass sözünə aid olan qaydalardan biri idi. Yəni, bu hissəni bura saxladım ki, burada deyim ki, yaxşı yadınızda qalmış olsun. Baxın bu hissəyə də. İndi silim. Cəmlənmədə biz bayaq mürəkkəb isimlər keçdik, düzdür. Bəs mürəkkəb isimlərin cəmlənməsi necə düzəlir? Hətta onları 3 kateqoriyaya böldük ki, dedik ki, filan-filan kateqoriyalardır. Gəlin, onu danışaq. Birinci kateqoriyada nə yazmışdım? Eyni sözləri yazacam ki, biləsiniz. Apple tree. Necə cəmləyərəm? Adi qaydadadır, apple trees yazıram. İkinci kateqoriyada olanlar necə cəmləndik? Tutaq ki, hansılar idi? Mənasını itirənlər. Blue, bell demişdim. Yenə, adi qaydadır, S artırdım. Heç bir fərqi yoxdur. Üçüncülərdə, madə, in, low yazdım.
Burada biraz dayanırıq. Burada axırıncıya falan artırmıram. Burada normal qaydadır. Cəm şəkilçi sona artırırlar. Artırdım, yazdım. Amma burada axırı artırmıram. Sözün ilə düzələn isimlərin, mürəkkəb isimlərin cəmlənməsində əsas məna kəsb edən hissə hansıdırsa, cəm şəkilçisi ona artırılır. Biz hər dəfə hansını dəyişirik? Mother-in-law, father-in-law, sister-in-law, brother-in-law, düzdür? Deməli, əsas məna kəsb edən hissə budur. Çünki əsas bundan asılı olaraq dəyişir sözün məğzi, mənası. Ona görə bizim cəm şəkilçimiz artırılır. Əsas olan hissə hansıdırsa ona. Yəni, mothers oldu artıq. Qaynanalar və ya fathers olardı, sisters olardı, brothers olardı. Bundan sonra dəyişir. Bayaq ki, bəzi isimlərdə var ki, polis mənə dedim, onu da deyim. Mürəkkəbin bu hissəsindən əlavə bir dənə də mürəkkəbin bir hissəsi də var. O da nədir? Hansı ki, man və woman sözləri ilə düzələn mürəkkəb isimlər var. Bayaq polis mən yazanda fikir vermişdiniz, orada var idi. Hər man gördüyünüz sözü, woman demeyim də, mənə aiddir daha çox. Hər mən gördüyünüz sözü düşünməyin ki, o mürəkkəbdir. Yox, indi bir dənə sizə bir şey deyim. Tutaq ki, bir, Englishman. İndi bunu siz cəmləyin tez, mən o birini yazana qədər. Bir də German. Bir də bunu cəmləyin. Englishman. Cəmləyirsiniz deyirdiniz, oldu. Hə, bayaq demişdim ki, məni men elədik, okey. Bunu da cəmlədik, necə yazarıq? German yazım, belə yazım. Xeyr, belə yazmayacam. Hə, səsə bax. Belə yazmıram, niyə? Çünki biz demişdik ki, mən sözü mürəkkəb olanda menə çevrilir. Yəni, adam sözüdürsə, menə çevrilir. Düzdür, yəni, söhbət nədən gedirsə, kişi sözü kimi gedirsə. Məsələn, buna English woman da yaza bilərəm, amma belə olmayacaq. Buradakı mən sözü bizim bildiyimiz, yəni, mənim kişi mənası verən mənası deyil. Burada nədir? Bunu necə bilirik? Haradan bilim ki, bu mən sözü hansı mənanı verir? Siz ayırırsınız, belə kəsirsiniz. Mənin adam mənasını bildirdiyiniz anlamaq üçün baxın görün, əvvəlki sözün mənası var yoxsa yox. English sözün mənası var, var düzdür, ingilis demək. Hə, Englishman oldu, Englishman oldu nə? İngilis, yəni bir ingilis adamıdır. Amma Jordi bir söz eşidibsiniz, yox. Deməli, biz mənə adam kimi qoysam, görünədə onda, nə adamı deyim, yoxdur. Deməli, bizdə bu mürəkkəb isimdir, yəni buradakı mən sözü mürəkkəb yaratdı, amma ki, buradakı German sözündə bunun mənası yoxdur deyə, bu oldu sadə söz. Bizim sadə sözümüzə necə cəmlənirdi? Sonuna S şəkilçisi artırmaqla. Oldu Germans. Yəni, bu forma səhv, bu forma düzgün formadır. Baxın, yenə deyirəm. Məni təyin edirsiniz, əvvəlcə düzəltmədimi, düzəltmə nəymiş, toys, mürəkkəbdimi, yoxsa sadədimi? Əgər mürəkkəb olsa, o zaman men deyə cəmləyirsiniz, amma sadə olsa, o da əvvəlki sözdən təyin elədik, onda S şəkilçisini artırmaqdan düzəldirsiniz. Womandakı adi qayda, çünki onsa womanda o qədər fərq yoxdur, bir dənə mənlə seçilirlər. Onsa girl woman deyə bir söz yoxdur, yəni ki, biz onu ayıra bilək nəyəsə. Bu da oldu bu hissəsi. Və cəmlənmənin bir dənə hissəsində deyirəm, yəni bizə lazım olan hissəsində deyirəm, onunla da bağlayıram. Təkcə isimlər mi cəmlənir? Xeyr. Bəzi nitq hissələri, hansı ki, ən çox hansıdır sifət? İsimləşərkən o da cəmlənə bilər. O da hansı deyək, hər sifətə aid deyil o qədər də. Hal vəziyyət bildirən sifətlərdir, yəni old, young, deaf, blind, məsəl üçün, ola bilər. Wounded. Qoca, gənc, cavan, kar, kör və yaralı. Bunları isimlər, yəni cəmlərkən biz istifadə edərkən isimləşdirməyimiz lazımdır əvvəlcə. Bunları isimləşdirərkən biz ismin ən bəlirgin xüsusiyyəti nədir? Article qəbul etməsi düzdür. Article mövzusunda biz deyirik ki, EN artikılları təklik bildirirlər, D artikılı daha çox cəmlənə istifadə olunurlar. Həmin qaydaya əsasən, əgər biz an old yazsaq, bu olur tək. Amma the old yazsaq, bu olur cən. Eyni qayda bunların hər birinə aiddir. Mən a young yazsam və yaxud da a deaf yazsam, blind yazsam, a wounded yazsam, mənim bəzən u-larım hamısı yanaşı yazılır.
Ona göre A kimi görə bilərsiniz. Biraz sizlere dikkatli olun gerek yazanda. Bunları yazsam tək. Ama D artikluna yazsam the young, the deaf, the blind and the wounded. Bu şekilde yazsam bu hissə olur tək, bu hissə olur cəm. Yəni qoca, qocalar, gənc, gənclər, yaralı, yaralılar bu formada gedirlər. Bu da oldu bizdə ismin cəmlənməsi. Yəni isimlərin bundan əvvəlki videoda deməli, bundan əvvəlki hissədə daha doğrusu demişdik ki, ismin bir ümumi halını danışdıq. İndi ismin cəm halını danışdıq. Bundan da ismin bir hissəsini, yəni biz artıq danışmış olduq. Növbəti bir videomuzda isə ismin hansı hissəsini danışacaq? Yiyəlik halından danışmış olacaq. Həmin o, bu arada növbəti keçəcəyəm. Həmin o növbəti videoda isə ismin yiyəlik halını danışanda yenə bu deyildiyimiz hissələrdən də müəyyən bir nüanslar gətirmiş olacaq. Növbəti videolarda yenidən inşallah görüşərik.